Salam, hər vaxtınız xeyir. Demək, abituriyentlərin qarışdırdığı mövzulardan biri də bu əvəzliklərdən sonra vergülün qoyulmasıdır, düzgün qoyulmasıdır. Yadınızda saxlayın ki, bu əvəzlikləri mütləq ismin yerində işlənməlidir və kimlə sualına cavab verməlidir ki, vergül qoyulsun. Əgər sifəti əvəz etsə, vergül qoyulmayacaq. Birinci qayda budur. Birinci qayda ismin yerində işlənməlidir. İsmin yerində işlənməlidir. Kim nə suallarına cavab verməlidir. Sonra hansı nitq hissələri gəldikdən sonra vergül qoyula bilər? Bütün köməkçi hissələri, yəni bütün əsas nitq hissələri bu əvəzliklərdən sonra gəlsə, yəni vergül qoyula bilməz. Eləsi var ki, qoyulmalıdır, eləsi var ki, qoyulmamalıdır. İndi onlara baxaq. Üçüncü qayda, hansı nitq hissələri gələrsə, vergül qoyula bilər. Birinci isim. İkinci sifət. Sonra üçüncü say. Dördüncü. Baxın, feil gələndə vergül qoyulmur. Amma istisna olaraq feili sifət gəlsə vergül qoyula bilər. Yəni bu əvəzlikləri ismi yerində işlənib, kim nə suallarına cavab verir və özündən sonra feili sifət gəlir, vergül qoyula bilər. Sonra əsas köməkçi hissələrindən isə modal sözlərlə nida. 5. Modal söz. Bir də xitab. Yəni bunlardan sonra, yəni əvəzliklərdən sonra bu nitq hissələri gəlsə, vergül qoyulur. Yadınızda saxlayın. Sonra indi nümunələrə baxaq. Məsələn, müəyyən bir cümlə yazaq və orada vergül qoyaq. Məsələn, o oxuyanlara kömək edir. Baxın, kömək edir. Kim? O. Kimə? Oxuyanlara. Kim? O. O kim sualına cavab verirsə, demək biz vergül qoyacağıq. Və bir də baxırıq ki, həmin əvəzlikdən sonra hansı nitq hissəsi gəlir. Oxuyanlara da feili sifətdir. Sadəcə feili sifət isimləşib. Feili sifəti, yəni bizim burada vergül qoymağımız normaldır, düzgündür, yerindədir. Digər nümunələrə baxaq. Elə cümlələr var ki, yəni eyni cümlədir, səslənmə eynidir, amma vergül qoymaq da olar, qoymamaq da olar. İndi baxaq, yəni o tipli cümlələrə. Deyir, yazaq, o evin sahibidir. O evin sahibidir. Deyir. Yenə yazıram, o evin sahibidir. Mən bu iki cümləni, yəni iki cür sintaktik təhlil edə bilərəm. Evin sahibidir. Kim? O. Demək, burada o əvəzliyi ismin yerində işləndi, bəli işləndi, vergül qoyuluq. Və özündən sonra gələndə isimdir. Vergülün yəni qoyulması düzgündür. Buradakı o hansı əvəzlikdir? Şəxs əvəzliyi. Şəxs əvəzliyi. İndi baxırıq digərinə. Evin sahibidir. Hansı evin sahibidir? O evin sahibidir. Hansı evin sahibidir? Görürsünüz, iki cür sintaktik təhlil etdik. Bunun əvvəlinə bir dənə mübtədə qoyaq. Məsələn, Orxan. O evin sahibidir. Evin sahibidir. Evin sahibidir. Kim? Orxan. Hansı evin sahibidir? O evin sahibidir. Eyni şeydir, amma yuxarıdakı cümlədə mübtəda yoxdur. Yaxşı, burada vergül qoya bilərik? Xeyr, qoya bilmərik. Niyə? Çünki o ismin yerində işlənmədi. Kim nə sualına cavab vermədi. Sifətin yerində işlənib və buradakı o əvəzliyi işarə əvəzliyidir. Əvəzliyi. İşarə əvəzliyidir. Əsas bu məqamlara diqqət etsəz, testlərdə bu əvəzliyindən sonra vergülün qoyulmasını rahatlıqla tapa bilərsiniz.